Bağçalar rayonuna səfərimiz zamanı yol kənarında şəhidləri xatirəsinə həsr olunmuş abidə diqqətimizi çəkdi və ehtiyatda olan zabit polkovnik Hacı Həmzə öz təəssüratlarını bildirdi. Neftçalar rayonunda gündəlik iş rejimi də diqqətimizi çəkdi. Günün nizam qaydasına uyğun olaraq hər yerdən artıq otlar təmizlənirdi. Əziz və hörmətli Bakı Radio FM-in dinləyiciləri və baxıcıları. Biz Neftçala səfərinə gedərkən yol üstü Neftçala Şəhkə xiyabanı, yəni heykəl olmuş gizir Səfərov Elmdarın heykəlinin qarşısında dayanmağı özümüzə borc bildik və rəhbərliyin tapşırığı ilə biz bunu görümlü və yayımlı xəttə buraxmağı özümüzə borc bildik. Cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Mən bir köhnə hərbiçi kimi, köhnə döyüşçü kimi mən şəhidlərimizlə fəxr edirəm bir radio, Bakı Radio FM olmaq şərti ilə. Allah bütün şəhidlərə rəhmət eləsin. Bütün hamısına Gəni rəhmət. Bunları nəyə emniyyətdirik? Kullu sahəsində çalışıram. Kullu kanla dəstədə kullu sahəsində çalışıram. Bunları yol qıraqları yıxdırıq. Neftçala ərazisində bu ərazi bizə tapşırırlar ya. Deməli, təmiz halaldan çıxadır, o təmizləyirik. Neftçala yazılan yerin təmizliyinə məşğul. Gün ərzində neçə fəhlə fəaliyyət görsədik? Gün ərzində hal-hazırda, bir deyil, hal-hazırda 15 nəfər yaxın burada fəhlə işləyir. Yəni, xırlı sahəsində də əlavə qoymuşuq ki, orada ağaclar əhəylənir, sonra axın içində əhəylənmə işlər gedir, burada işlər gedir. Müəyyən hissəsində bura cəlb edəmiş insanlar. Təşəkkür. Sizə təşəkkür.